Gəncə Regional Mədəniyyət İdarəsinin Goranboy rayon nümayəndəliyinin göstərişindən tapşırığından Goranboy rayonunun Səfküt kəndindəyik. Səfküt kəndindən, Tatarlı kəndindən olan şəhid və qazi ailələrindən görüşlər keçirdirik. İlk öncə Allah Taala'dan şəhidlərimizə rəhmət diləyək. Qazilərimizə Allah uzun ömür, can sağlığı nəsib eləsin. Bilirik ki, 44 günlük vətən müharibəsində bizə zəfəri yaşadan, qələbəmizi yaşadan bizim Azərbaycanımızın igid oğulları oldu. O oğullar ki, onlar öz qanlarıyla tarix yazdılar. O oğullar oldu ki, onlar sağlamlıqlarını itirdilər və bu günlərim onlar qazi adını aldılar. Şəhid ataları, şəhid anaları başlarını diş tutmalıdırlar. Çünki onların balalarının qanı yerdə qalmadı. Ali Baş Komandarımızın dəmir yumruğu, müzəffər ordumuzun əyilməzliyi, gücü sayəsində mənfur düşmənə lazım olan zərbələr endirdik. Vətən müharibəsində Azərbaycan xalqının yanında olan möhtərəm cənab prezidentimizin yanında olan qardaş Türkiyə, biz şəxsən bütün Azərbaycanlılar adından, Goranboylar adından təşəkkürümüzü bildiririk. Qardaş Pakistan bizim dövlətimizə dəstək oldu, dayaq oldu. Allah hər iki dövlətimizi var eləsin. Azərbaycan xalqı əyilməz xalqdır. Vətən müharibəsində qəhrəmanlar diyarı olan Goranboy rayonundan bizim bir çox qazilərimiz var. Minlərlə iştirakçılarımız oldu, şəhidlərimiz oldu. Şəhidlərimizin dəfinində hər biri bizə məlumdur ki, Goranboy rayon icra hakimiyyətinin başçısı hörmətli Məhərrəm Quliyevin və rayonumuzun sayılıb seçilən deputatları olan çox hörmətli deputatımız millət vəkili Ağalar Vəliyevin, Anar Məmmədovun bu ailələrə dəstəyi böyük olmuşdur. Şəhidlərimizin dəfin mərasimində və onun təşkil edilməsində, qəbr üstü daşlarının götürülməsində bunların böyük əməyi diqqət olmuşdur. Mən də öz adımdan, mədəniyyət işçiləri adından, kollektivimiz adından və bütün şəhid ailələr adından onlara göstərilən bu cür diqqət və qayğıya görə Goranboy rayon icra hakimiyyətinin başçısı hörmətli Məhərrəm Quliyevə və millət vəkilləri olan Ağalar Vəliyevə, Anar Məmmədova sonsuz təşəkkürümü bildirirəm. Və burada iştirak edən bütün ziyalılara da öz adımdan minnətdarlığımı bildirirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz bu günlərim sizlərin iştirakınızla Goranboy rayonunun Səfküt kəndində bizim əziz qardaşımız olan Mofər qardaşımızın ocağındayıq. Onun simasında bütün şəhidlərimizin ruhu qarşısında mən baş əyirəm. Həmid qardaşım, bu şəraiti yaratdığın üçün mən sizə təşəkkürümü bildirirəm. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qəbirləri nurla dolsun. Bizim borcumuzdur, biz bu ailələri ziyarət edək, ailələrin narahat edən problemlərin həlli istiqamətində addımlar ataq və onların üzləşdiyi çətinlikləri rayon rəhbərliyini adiyyəti qurumlarımıza biz çatdıraq. Mən Nofərin atası, bütün şəhidlərə Allah rəhmət eləsin. Mən Nofərlə də fəxr edirəm və bütün şəhidlərimizlə fəxr edirəm ki, 30 illik həsrət qaldığımız torpaqlarımızı azad elədilər. Bütün şəhidlərə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Mən fəxr edirəm ki, belə evlatlar böyütmüş. Onlar öz canları ilə, öz qanları ilə vətənə olan borclarını ləyaqətlə yerinə yetirdilər. Hər valideyn şəhid valideyni qürurla danışa bilər. Deyə bilər ki, mənim balamın qanı tökülən torpaq müqəddəsdir. Bax, bugün görürsünüzmü ki, illərləndir, əsrlərləndir Kərbəla şəhidləri unudulmur. Hamı İmam Hüseynin, Kərbəla şəhidlərinin ruhuna dua oxudurur, nə bilim, ehsanlar verilir. Bunlar da unudulmayacaq. Kimin ən şirin arzusu, nə bilim, qadı varsa o müqəddəs ziyarətgahı ziyarət eləyib, orada dualar oxusa o şəhidlərin ruhuna ondan əziz, ondan müqəddəs şey yoxdur. Bunlar unudulmayacaq. Türklərin bir sözü var. Deyir ki, ey Türk oğlu, ayağını yerə asta bas. Çünki ayaq bastığın hər qarış torpaqda bir şəhidin qanı var. Bu günlər o azad olunan torpaqlar müqəddəsdir. Bunların ruhu da müqəddəsdir. Mən bunların hər birinə Allah Taala'dan rəhmət diləyirəm. Bu gödək ömürləri ilə şərəfli bir ömür yaşadılar. Şəhidlərimizə Allahdan rəhmət diləyirik, bütün qazilərimizə Allahdan şəfaət diləyirik. Allahdan ağzımız böyük ki, bütün ordumuzu qorusun.
Allah bütün şehitlerimize rahmet eylesin. Gazilerimize uzun can sağlığı özürlüyorum. Ben de Allah Teala'dan şehitlerimize rahmet diliyorum. Allah yerlerini cennet eylesin. Allah şehid ailelerine sabır versin. Hamsın karşısında baş eğri. Çok sağ olsun ki öyle bir övlatlar yetiştirdiler. Bu bizim neçə illik düşmende olan torpağımız geri qaytarıldı. Allah hamısına rahmet eylesin ve şehitlerimizin adını ebedileştirir. Gelecek nesillerde hamısı bilsin ki bizim böyle qeyretli oğullarımız, vatan uğrunda can koyan oğullarımız olur. Allah bütün şehitlerimize rahmet eylesin. Şehid ailelerimi, anılarımın, atalarımın ellerini öpürüm. 30 illik həsrətə son qoydular. Onların qanı, canı bahasına alındı bu torpaqlarımız. Bütün qazilərində Allah canını sağ eləsin. Qazi deyəndə biz də canlı şəhidik. Allah hamd olsun. Biz də canlı şəhidik. Biz də canımızdan, qanımızdan keçin. Bütün şəhid ailələrinin qarşısında baş əyirəm. Allah ömürlərini uzun eləsin. Başlarını diş tutsun. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Əbədiləşdirilməsi, onların ailələrinin ailələrinə mənəvi dəstək olması məqsədi ilə rayonumuzda silsilə tədbirlər davam etdirilir. Hörmətli cənab Məhərrəm müəllimə təşəkkür edirik. Təhsil şöbəsinin müdiri Seymur müəllimə, İlçin müəllimə sizə təşəkkür edirik ki, siz şəhid ailələrini daim nəzarətdə saxlayırsınız. Onu da demək istəyirəm ki, şəhidlərimizdir, qazilərimizdir, bunların vətənpərvər ruhda böyüməsinin məktəbin çox böyük rolu var idi. Ona görə mən istəyirəm məktəbimizdə şəhidlərimizə, eləcə də Novfərə dərs deyən müəllimlər bugün öz sözlərini bildirərdilər. Mən də ilk öncə vətən uğrunda canından keçmiş şəhidlərimizə Allahdan rəhmət diləyirəm, millətimizə, elin obasına, valideynlərinə baş sağlığı diləyirəm, qazilərimizə can sağlığı diləyirəm. Novfərin müəllim olaraq, uzun illər ona dərs demiş müəllim olaraq, onu demək istəyərdim ki, Novfəli şəhidliyə aparan yol hələ çox kiçik yaşlarından başlamışdı. Yəni o tez-tez müəllimlər, nəlicə də bana suallar verirdi. Yəni bu 30 illik işğalın nə ilə yekunlaşacağına, bu proseslərin necə yekunlaşacağı ilə maraqlanırdı. Uşaq olsa belə yəni bu haqda narahat idi. Və öz, o da söz yox ki, sonrakı həyatında bunu bir daha sübut etdi. Və Novfər Şuşa Fatihəsi alır. Şuşa döyüşləri dünya hərb tarixində Çanakkala kimi, Stalingrad döyüşü kimi, Kurs kimi döyüşlərin tarixə düşdüyü kimi Şuşa döyüşləri də dünya tarixinə, dünya hərb tarixinə qanlı hərflərlə yəni yazılıb və demək olar ki, bütün dünyanı dünya Şuşa şəhərinin azad olunmasını hərb tarixində bir möcüzə hesab edir. Və bu işdə canını fəda edilmiş Novfər qardaşımıza və bütün şəhidlərimizə Allahdan rəhmət diləyir. Onların yaxınlarına, qohum əqrəbalarına başsağlığı diləyir. Qazilərimiz, biz sizin əllərinizdən öpürük, sizin qarşınızda baş əyirik. Biz həyatımız boyu sizə borcluyuq. Ona görə ki, sizin evlatlarınız 44 günlük vətən müharibəsində çox böyük igidlik göstərərək öz qanları, canları bahasına öz həyatlarını qurban veriblər. Biz onların sayəsində bugün bu həyatda yaşayırıq, öz evimizdə, eşiyimizdəyik. Allah bütün şəhidlərə rəhmət eləsin, məkanları cənnət olsun. Qazilərimizə can sağlığı arzulayırıq. Safgül Sənətkarlıq evinin kollektivi, mədəniyyət evin, sənətkarlıq evin klubunun işçiləri daimə sizinlədir. Daimə müntəzəm olaraq sizlərlə belə görüşlərimizi təşkil edəcəyik. Sizin arxanızdayıq, biz demirik. Yəni sizin balalarınızı, ya sizin sağlamlığınızı biz geri qaytara bilmərik. Amma ancaq ki biz öz borcumuzu yerinə yetirib həmişə sizinləyik. Allah məkanlarını cənnət eləsin. Çox hörmətli Savçuk kəndinin sakinləri, şəhid ataları, anaları, bacıları, qardaşları,
Bildiyiniz kimi istər 1-ci Qarabağ müharibəsi dövründə, istər 2-ci Qarabağ müharibəsi dövründə Savçut kəndinin qəhrəman övladları öz sözünü demişdi, öz qəhrəmanlarını göstərmişdi. Çox təəssüf hissi ilə bildirmək istəyirəm ki, 2-ci Qarabağ müharibəsi dövründə də Savçut kəndi və Tatari kəndindən 8 gül balamız öz sevimli canını sevə-sevə vətən uğrunda, torpaqlarımız uğrunda qurban verdi. Və biz rayon rəhbərliyi olaraq başda Məhərrəm müəllim olmaqla hər zaman şəhid ailələrinə diqqət qayğı göstərmişik ilk gündən bu günə qədər. Və bugünkü tədbirin də səbəbkarı Gəncə Şəhər Mədəniyyət İdarəsinin rəhbərliyi Vasif müəllim tərəfindən tövsiyə olunub və yerdə bizim Mədəniyyət İdarəsinin müdiri Gündüz müəllim Hacıyev tərəfindən sizinlə görüş təşkil olunub və biz bu görüşə gəlmişik. Mən Qarabağ müharibələr veteranları şəhid adlı İctimai Birliyin sədri kimi bu gün burada iştirak edən hər kəsə, mədəniyyətçilərinə, müəllimlərə, şəhid valideynlərinə öz minnətdarlığımı bildirirəm. Mənim burada olmaq vəzifə borcum və sizin burada olmağınız bu vətənpərvərlikdən irəli gəlir. Mən də sizlərə demək istəyirəm ki, heç zaman köyrəlməyin, heç zaman ağlamayın, çünki düşmən görür. Həməşə başınızı dik tutun. Azərbaycan torpaqlarının bütövlüyü və sərhədlərimizin toxunulmazlığı uğrunda həlak olan, eyni zamanda 44 günlük müharibə dövründə həlak olmuş bütün şəhidlərin, şəhid ailələrinə, onların valideynlərinə baş sağlığı verirəm. Onlara başınızı dik tutun, qürur duyun deyirəm. Bütün qazilərə Allahdan sağlamlıq diləyirəm. Hər gün kəndlərimizdə şəhid və qazi ailələrindən görüşlər keçirdirik. Nəzərinizə çatdırım ki, əziz və hörmətli Goranboylular, bütün regionlar üzrə şəhid və qazi ailələrinin ziyarət edilməsi, onların ad günlərinin yüksək səviyyədə keçirilməsinin təşkili, təşkilatçılığının bu növrəsi elə qəhrəmanlar diyarı olan Goranboy rayonundan başladı. Biz bütün sosial şəbəkələri izləyirik və inandırım ki, sizi burada istifadəçilərin bir çoxu mənim dediyimi təsdiq eləyə bilər. Ən birinci bunlar, bu cür ailələrlə belə görüşlərin keçirilməsində bizim rayonumuz demək olar ki, birincidir. Qələbədə də bizim Goranboy rayonu birinci yerdə olub. Biz ikinci Qarabağ müharibəsində, birinci Qarabağ müharibəsində ümumiliyyətcə bizim rayonumuzun 10 milli qəhrəmanı, bir neçə bizim şəhidimiz vardır, müharibə iştirakçılarımız vardır. Onların hər birisinə diqqət və qayğı dövlət tərəfindən göstərilir və bizim rayonumuzun icra başçısında diqqət mərkəzindədir, hörmətli millət vəkillərində diqqət mərkəzindədir. Bu günləri bizim tədbirimizə qoşulan Goranboy rayon icra hakimiyyəti başçısının humanitar məsələlər üzrə müavini hörmətli Mirvari Ağamaliyeva da iştirak edir. Mirvari xanım, sizə də təşəkkürümü bildirirəm. Çox sağ olun dəvətimizi qəbul edib ailələri ziyarət etdiyiniz üçün və bu günlərin bizim tədbirimizə qoşulduğunuz üçün sizə minnətdarlığımı bildirirəm. Əziz və hörmətli şəhid ailələri və bizim qazilərimiz, nəzərinizə çatdırım ki, bizim həyata keçirdiyimiz bu missiyada 8 noyabr Zəfər günün tablosu Gəncə Regional Mədəniyyət İdarəsinin Goranboy rayon üzrə baş məsləhətçisi Gündüz Orucuoğlu Hacıyev tərəfindən şəhid və qazi ailələrinə təqdim olunur. Təqdim edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əziz və hörmətli şəhid ailələrimiz, qazilərimiz, Goranboy rayonu icra hakimiyyəti adından bugün biz burada iştirak edirik. Şəhidlərimizin hər birinə Allahdan rəhmət, qazilərimizə də şəfa diləyirik. Və bizim qələbə simvolumuz olan xarab özlü simvolunu bugün şəhid ailəmizə təqdim edirik. Allah rəhmət eləsin. Gün 8 noyabr Zəfər günü xarab özlü timsarında bu qələbəmizlə bağlı olaraq bu növbəsə Zəfər günündən bağlı təqdim edirik. Hörmətli qazımız, sizi qələbə simvolu olan bu məkanla da sizi təqdim edir. Allah canına sağlıq versin, can sağlığı versin sizə. Şəhidlərimizə də Allah rəhmət eləsin. Bye.
başta şəhid ailələri olmaqla, qazilər olmaqla Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qələbə simvolumuz olan xarı bülbülü qazimizə təqdim etmək istəyirəm. Qələbə simvolumuz olan xarı bülbülü simvolunu şəhid yoldaşı, əmin yol şəhid, əmin yoldaşı sizinləyəm. Şəhid ailəsinə 8 noyabr zəfər gününün xarı bülbülü olan şəklini təqdim edirik. Allah rəhmət eləsin. Şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bu günləri biz sənətkarlıq evinin kollektivi adına və Göyəndin rayon mədəniyyət mərkəzinin baş məsələsi Gündüz Hacıyev Oğuz oğlunun adına 8 noyabr zəfər günü tablosunu şəhidin atası Elman Həlimi təbrik edir.